Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 2-si səhər saatlarında ürək tutmasından vəfat edən tanınmış ilahiyyatçı Hacı Şahin Həsənlinin yaxın dostlarından biri ilə son mesajlaşması yayılıb. Oxu24.com haber verir ki, mərhum ilahiyyatçı dostuna ona çox bağlanmamalarını məsləhət görüb. Allah rəhmət eləsin, ruhu şad olsun, yeri cənnət olsun. Amin.